8 noyabrda ordumuz tərəfindən işğaldan azad edilən Şuşa şəhərində əsgərlərimiz Bayatı Şiraz muğamının sədaları altında şəhəri seyr edirlər. Döyüş olsa bir de gider ya komandir. Mahından sonra döyüş olsa bir de gider ha. Özür dilerim, ürün sıkıyor. Tezden bir de başlıyor. Muharebe dans ediyor, ürün partlıyor. O kırmızı kent. Kırmızı pazar. Kırmızı pazar o tarafta. Ha? Mehdilü, Mehdilü ne? Orada bilmem ki Ermenilerce. Değil maşınları hareket ediyor, taşıyırlar. Taşıyırlar yine, yaparlar. O taraf Xankəndi, o taraf o tərəfdədir, soldadır. Orası Xankəndi. O deyir Xankəndi. Gör mü yaxınlaşdıra bilərəm, göstərə bilərəm. Göstərə bilərəm. Göstərə bilərəm. Xankəndi o sizi Şuşaya yaxın. Saranda əl salalım. Bir də bir də gedir. Əl salma. Burada başı kəsir, sən əlcək. Sağ olsun. Sağ olsun.